O günahkarlar, Allah'tan korkmayanlar, tarih boyu Allah'ın əzabına düçar olublar. Ve Allah subhanahu teala Kur'an-ı Kerim'de bizlere müracaat edir ve deyir ki, فَفَلَمْ يَسِيرُوا فِي الْاَرْضِ فَيَنْظُرُوا كَيْفَ كَانَ عَاقِبَةُ الَّذ۪ينَ مِنْ قَبْلِهِمْ كَانُوا أَكْثَرَ مِنْهُمْ وَأَشَدَّ قُوَّةً وَأَثَارًا فِي الْاَرْضِ فَمَا أَغْنَى مِنْهُمْ مَا كَانُوا يَكْسِبُونَ. Meğer onlar yeryüzünü dolaşıp özlerinden evvelkilerin ahırının nece olduğunu görmürler mi? Onların akıbetinin nece olduğunu görmürler mi? Onlar sayca bunlardan daha çok ve daha kuvvetli, yeryüzünde daha çok iz koymuş kimseler idi. Yeryüzünde daha çok iz koymuş kimseler idi. Kazandıkları dünya malı ise onlara fayda vermedi ki, vermedi. Allah'ın əzabını onlardan dəf edə bilmedi. Samud qovmu, indiyə qədər onların dağlardan yonduqları o evlər durur. Gedib baxa bilərsiniz. Lakin o evlər, o möhkəm qayalar onlara kömək olmadı. Allahın göndərdiyi o tükürpədici səs, külək onları məhv etdi. Həmçinin Firavun, onun qüvvəsini, ordusunun qüvvəsini bilmək istəyirsinizsə, Misir ehramlarına baxın. Hələ Misir ehramlarının necə düzəldiyini, nə səbəbdən, nə məqsədlə düzəldiyini tapa bilmirlər. Tapa bilmirlər deyə dünyanın 7 möcüzəsindən biri adlandırırlar. Halbuki onu kafir Firavun öz dövründə qurmuşdur. Onun qüvvəsinə dəlalət edir. Lakin Allah Taala onu dənizdə batırdı, məhv etdi. Və yaxud Qarun, yeryüzünə hələ onun kimi varlı kafir gəlməyib, bəlkə də heç gəlməyəcəkdir. Onun nə qədər evləri, nə qədər minikləri, nə qədər adamları, tərəfdarları, nə qədər xəzinələri vardır. Xəzinələrinin ancaq açarlarını 80 sandığın içində pəhləvanlar daşıyırdılar. Göründü bunun sandıqları bu qədərdirsə, açarlarının sayı bu qədərdirsə, xəzinələrində olanların sayı nə qədərdir? Lakin Allah subhanahu wa ta'ala onu bir gecədə yerə bastırdı. Yerlə yeksan etdi, yoxa çıxartdı. Və dünən ona baxıb qibdə edib, kaş ki biz onun kimi olardıq deyənlər, ertəsi gün yaxşı ki biz onun kimi olmamışıq deyirdilər. Budur kafirlərin, fasiqlərin, asi olanların aqibəti. Həmçinin Ad qövmünü Allah subhanahu teala şiddətli küləklə məhv etdi. Nuh qövmünü suyun altında qoydu. O qövmü su bastı. Nuh və onunla birlikdə iman gətirənlərdən başqa hamısı məhv oldu. Hal-hazır ki dövrdə də neçə-neçə məmləkətlərin su altında qaldığının şahidisiniz. Eləcə də Lut qövmü kişilər arasında olan cinsi əlaqəyə görə Allah subhanahu teala əvvəlcə onların başına daş yağdırdı, sonra da o məmləkətin altını üstünə çevirdi. Biz ona yol verməməliyik ki, bizim də başımıza Allah Taala daş yağdırsın, məmləkətimizi bu cür gülçüsəyli, firavan yaşadığımız məmləkəti alt üst etsin. Və həmçinin Şüeyb Peyğəmbərin qövmünü Allah subhanahu teala odlu yağışla cəzalandırdı. Onlar uzaqdan bulud gördükdə sevinməyə başladılar ki, bu bizə xeyir gətirəcək. Halbuki onların başına bəla gətirdi. Başına göydən, başlarına göydən od yağdırdı. Allahdan qorxmayanlar nə qədər çox günahlar işlədirlərsə, bir o qədər də Allahın əzabına, cəzasına, lənətinə məruz qalırlar. Görün, kimlər Allahın lənətinə məruz qalır? Qısa şəkildə hədisləri qeyd etmədən bunları sadalayacaqam. Peyğəmbər sallallahu aleyhi ve sellem içki içəni, şarab içəni, onu süzəni, onu çəkəni və çəkdirəni, satanı və alanı, pulunu yeyəni, daşıyanı və daşıqdıranı lənətləmişdir. Həmçinin sələmi yeyəni, onda iştirak edəni,
şahit olanı, yazanı da lənətləmişdir. Həmçinin taş qopardanı və qopartdıranı, rüşvət verəni və verdirəni lənətləmişdir. Lut qövmünün, bayaq dediyim Lut qövmünün əməllərini edənləri, o kişiləri, əgər onlara kişi demək olarsa, lənətləmişdir. Həmçinin Allahdan qeyrisinə qurban kəsəni, valideynlərinə lənət oxuyanı lənətləmişdir. Eləcə də bədəni dəlib, ona müxtəlif yazılar yazanı, şəkillər çəkəni lənətləmişdir. Eləcə də dinə yenilik gətirəni, cinayətkara kömək edəni lənətləmişdir. Həmçinin heyvanlarla yaxınlıq edəni lənətləmişdir. Təəccüblənməyin, belələri də bu cür yaramaz əməllər edənlər də vardır. Çünki artıq onların beyni dönmüş, ağılları çaşmışdır. Gül kimi təmiz qadınları Allah bizə yaratdığı halda onlar görün nəyə meyil edir, nəyə qaçır. Halbuki onların şəkillərini çəkib ortaya çıxarsa, biabır olar, rüsvay olarlar. Və sonda ən mühüm məsələni qeyd etmək istəyirəm, bunu qulağınızda sırğa edin. Günah edən şəxsin savadı artmaz. Əvvəl bildikləri də yadından çıxar. Günah insanın bildiklərini yadından çıxardan ən böyük amildir. Allah subhanahu teala deyir ki, Fəttəqullahə və yuəllimukumullah. Allahdan qorxun, Allah da sizi öyrətsin. Allahdan qorxmayan Allah da Allah öyrətməz. Dünyada ikən onların savadı ola bilər. Amma dini baxımdan ahirət üçün olan savad olmayacaqdır.